Gürcistan, Azərbaycan və Türkiyə hərbiçilərinin iştirakı ilə Tbilisdə keçirilən Eternit 2021 hərbi təlimi başa çatıb. Bu barədə Türkiyə Müdafiə Nazirliyi məlumat yayıb. Məlumata əsasən, oktyabrın 8-də hərbi təlimlərin bağlanış mərasimi baş tutub. Gürcistan Müdafiə Nazirliyinin məlumatına görə, bu ilki hərbi təlimlərdə hər üç ölkədən ümumilikdə 200-dən çox hərbçi iştirak edib. Bu il ilk dəfə olaraq Gürcistan Daxili İşlər Nazirliyinin Strateji Boru Kəmərlərinin Mühafizəsi Departamentinin sürətli reaksiya bölümləri də hərbi təlimlərdə iştirak ediblər. Hərbi təlimin böhran vaxtı Bakı-Tbilisi-Ceyhan neft kəmərinin təhlükəsizliyinin təmin edilməsi üzrə sülhməramlı əməliyyatının aparılması ssenarisi əsasında təşkil edildiyi və Azərbaycan-Türkiyə-Gürcistan hərbi birləşmələr arasında qarşılıqlı əməliyyat qabiliyyətinin yüksəldilməsinə yönəldiyi bildirilib.